Salam. Herkese evlen telefonu. Köpek. Herkese salam, kanalıma hoş gelmişsiniz. Bugünlerim günlük vlog çekeceğim. Birçok planlarım var, onları eləyəcəm. Dedim vlog çekim, çoxdan YouTube'a vlog atmıram, hardasa bir hafta tam olar. Ona göre başlayaq. Bugünlerim birinci gidip mikrofon almaq istəyirəm. Artıq YouTube, Instagram falan daha kaliteli içerikler üretmek istiyorum. Ona göre yeni çıxacağım evdən. Səbəbi də çıxsa evdən. Bir şey hazırlanmışam. Ondan sonra bugünlerim PR paket gelmişdi mənə. Şişiriyoruz arkadaşlar. Ayda gör. Hardan haraya, hardan hara nəzrin. Özümdən həqiqətən qürur duyuram. Həmin PR paketinin çəkilişini eləməliyəm. Ondan sonra Kore dil dərs keçməliyəm. Bir də ki, Kore ilə Dillər Universiteti arasında mübadilə proqramı var. Həmin proqram üçün görüşlər keçirdirik də biz Google Meet-də. Onu hazırlamalıyım. Bir dənə də video hazırlamalıyım. Videosu, muzeyin videosudur. Sözlərimi falan yazmışam. Bir dənə səsləndirməsini eləyəcəm. O da mikrofon alınsa inşallah ondan eləyəcəm. Daha keşin olacaq. Senelerdir sakladım. Arkadaşlar, size bu əvvəlki mən çox istəmir. Ona görə də mən don başını xarab eləyəcək şeylər atırım. Bu ikidən sonra atdığım bir çox gülməli idi. Elə doğru idi səbəbi. O metroda oturur bir dənə kişi telefona baxır da. Metroda əksərdən var, telefona baxır. O da götürür. Lupayla bir baxır ona əlindəki mesajı deyir. Bax. Çox gülməlidir. Qoyaram buradan o videomu, baxarsınız. Baxın gülün indi. Мене здеркав. Bugünlerimde saçlarımı çok yeşerlemişim. Bir su ağardım. Hamısını ayrı böyle alttan vurdum. Şeyimle. Bunun obisi başı olanla. Gidiyoruz. Dedim bugün var. Aysol, girişlerine yaraşılıysa bu. Gemide çok pahalı. Bak üşüdüm. Aklım kritik lazım. Bu modeller sırf Type-C olduğuna Böyle değil. Şimdi geldim mikrofona bakarak. Siz çeksin bunu. Tamam onu da elini çekin. Böyle buranı çekin. Yok, Siz $80. ne günde? Ay yok onları tamam ne demek? Ha indi böyle gösterdik. Mikrofonu göre ses efekti necə bakalım. Onda baxım. Salam. Səsim ümid edirəm ki, yaxşı gəlir belə. İndi onu çıxartdım, taxdım deyə. O boşluqda o var idi. Həmin bu başlıq var idi. Bunu yəni itirməsəz daha yaxşı olar ki, belə bu şəkildə. Bunu da belə hərəsə taxdım. Xeyir olsun. Bıcınızın artık bir mikrofonu var. Ben çok seviyorum resmen mikrofon aldığım için. Nice. Dedim bugün o var. Şimdi dedim Aytaçki'den orada yoksa artık videosunu çekiyorum. Bakın ahırda geliyorlar. Seviyorum. Seni yalnız ben tanırım demedim mi? Bir gün kırsan bana alsan başını, 100.000 yıllık yere gitsen dönüp kavuşacağın yer benim demedim mi? Ben şimdi giderim yine Aytaçki'ye. Gideceğim oradan birinci şokolopana gireceğim Aytaçki'ye. İşte ne şey aldım. Çayla içmeye. Gerçek koftamı iyi biri dur be. Ben hemşe Aytaçki'yle gelende bunlar bu keçenlerinde yıkılırım özüme. Bu sefer gayret ettim. Yıkılmayacağım. Bir dur be. Güzel düşüren bile. Size bu binanın en geçen yerini göstereceğim. Çok geçeydi. Ay çok estetiktir. Geldim tattım. Geçen size açıp tezli mikrofonu göstereceğim. Kutu açılımını edeceğim. Göre içinde neler çıkacak hakikaten bilmiyorum. İnden gördüğünüz gibi. Ama ben reis videosu çekmeliyim. Gelin mikrofonumu açalım. Ne tez mikrofonumu bakalım. Git. Orada Türk halk edebiyatı. Bəli, Azərbaycan ədəbiyyatı müəlliməsi olan dostum. Yazıq qız, Allah haqqı. Ömrü günü oxumaqla keçirir həqiqətən. Havaldım. Ayaqlarım qırıldı. Zarafatsız yoruldum. Hələ tem bağlamam ama rəysən gəlməyibdi. Çünki mən əməkdən bildiriş gəldi. Amma
Üzüm niyə parıldayır? Mənim maildən bildiriş gəldi, amma ki yazıcı demir kargodadır da, hələ ki tam gəlməyibdi. Yəqin göndərilmə sürecindədir, çatdırılıb yazılmayıb orada. Ona görə biraz şübhəliyim. Gəl mikrofonu açalım. Uşaq. Ayda çöldə külək o qədərdir ki, saçımı nə günə qoydu da. Allah qodur səhər çıxanda forma verir. Düzdür, biraz qalıbdı, yenə də amma. Gəl mikrofonu açalım. Belə görünürəm məncə. Böyle çıkıyoruz arkadaşlar. Aha. Bomba geliyor. Daram dam dadam. Baksana. Deməli, mikrofonun birini çıxardacağım. Birində bunu da ora taxacağım. Amma bunu taxmaq üçün məndə iPhone 14-dadır. Normalda Type-C-dir, o birislərinə gedir. Mənə getmir. Belə taxırıq. Aha, sonra bunu taxırıq indi telefonumuza. Aha. Baxın görün səsim necə gəlir indi sizə. Biraz daha artistik konuşayım arkadaşlar. Bugün ustalarımıza dəhşət. Mən belə bir səs effekti heç arada görməmişəm həqiqətən. Çox qəşəngdir. Çox sevinirəm. Buna yanında bunun tükləri də var ya, hələ gözləyin. Deyirlər ki, belə olanda məsələn küləkli havalarda falan daha yaxşı səs gedir. Xışıltının qarşısını alır. Hayırlı olsunuzu alırım. Çox qəşəngdir. Səs effekti həqiqətən mükəmməldir. Bayıldım. Bundan sonra gəlsin videolar. Bu arada saç kəsimin haqqında da məlumat vereyim. Adı Butterfly gedir. Qatlı kəsimdir və mən orada kəsən xanıma demişdim ki, Sevdə xanıma çox sağ olsun. Həqiqətən çox bəyənirəm onun saç kəsimini, əl işini. Aha, belə qatdım. Biraz dedim ki, daha gödəldik. Əvvəldə qatlı kəstirirdim mən həmişə. Sadəcə bu səfər dedim ki, biraz gödəldik qatları. Və təsəvvür edin, belə çevriləndə, eləndə, arxadan baxanda falan çox qəşəng görsənir də. Tövsiyə edirəm sizə saçınızı belə kəstirə bilərsiniz. Buna əlavə həftədə bir dəfə, 2 dəfə belə baxım kremi uyğulayıram sadəcə ətəklərinə. Çinməmişdən əvvəl. Bir də ki, yağ var idi, Rossmanndan almışdım da, çox qəşəngdir, amma onu indi rayonda qoymuşam ki, Nurgül istifadə etsin. Çünki Nurgülün də saçları çox uzundur, çox gürdür, daranmır yaxşı. Darayanda da başlayır mamamın saçını darayanda ağlatmağa uşağı. Ona görə orada qoydum ki, saçını yaxşı darasın. İzimə baxın. Mən niyə şey göstərmək istəyirəm sizə? Ayda ancaq bu mikrofona oturub sizinlə danışmaq istəyirəm da. Deliyim ya. İndi nə edəcəksə bu mikrofonla çay içəcəm. Ayda banduluyam mən. Bəli arkadaşlar, içirəm indi. Mukbangda çəkmək olar məncə. Bunu boğazına qoysam görürsən udqunmağımın səsi gələr. Gəlib baxım indi. Mən dəli olduğuma qarşı şübhələr yarandı bu məndə, xahiş edirəm. Biriniz mən dəli olmadı. Mən dəliyəm. Nəysə, mən çox danışıram, çox bambulayıram. Ona görə tez durum o qutunun açılımını çəkim. Ayda çox merak edirəm. Görəsən içində nələr var. Baxağım. Baxmayaq, olmaz. Bir rüzgar gibi geçti. Ellerimdən gençliğim. Bir ömrüm daha olsaydı o. Uğruna vermezdim. Aydır bakım yoktu arkadaşlar. Ona göre belə yazma çalışıram özümə. Bizdən saçımızı falan düzəldək, makyajımızı tazeləyək. Keçək artıq çəkilişəm. O nə bu? Darağım. Mən kasol bir dənə darağımdır. Dişləri beləcə çıxır. Ondan sıxıram. İnsanda tüklər promo üstün qalır. Da bir də əllə əlləşdirib belə tüklərini çıxartmırsınız. Dolar sevincdən veya kederden maskeni çıkar yüzünde. Ay Allah. Küləkdə dolaşır deyə bir-birinə görə saçların yanında belə ağır olur biraz. Ayda nəhayət ki məhsulların videosunu çəkib qutardım. İndi gəlin sizə də göstərim bir yavaşdan. Day öldüm videonu çəkənə qədər. Çox yoruluram. Mən bu mükəmməliyyət. Mən yüksələnin bir söz nə bürcüymüş. Qız. Şokdiyam. Şokdiyam vallah. Yəni heç inanmazdım da özümün qız bürcü olduğuma. Aha. Gəlin indi sizə o qutunun içindən çıxan məhsulları göstərəcəm YouTube'da. Əslində Instagramdan keçib məni izləməyi unutmayın. Buradan səhifəmin adını qoyaram. Orada maraqlı videolar paylaşıram. Əslində shorts qismində də həmin videoları paylaşıram. Amma nə olar ki, mənə dəstək olsanız? Qutusu belə görünürdü. Çox qəşəngdir, rəngarəng. Aliviyanı həqiqətən sevirəm. Davamlı müştərilərindən biri də özüməm. Orada Koreya məhsulları satılır deyə daimi olaraq oradan da alış-veriş eləyirəm. Yəni ehtiyacım olduqca. İndi sizə nələr çıxdığını göstərəcəm. Birinci belə kağız maskalar var 2 dənə. Sonra ayda bunu gördünüz siz? Gözləyin. Dəftər Aliviyanın üstündə yazıldığı. Mən dəftərləri çox sevirəm də. Bayıldım buna. Özü ruskası da var. Çox qəşəngdir. Onu qəşəng bir dənə planner eləmək olar. Sonra var belə bir dənə bədən misti. Ayda çox qəşəngdir də. İfadə edə bilmirəm, amma meyvəlidir. Üstündə elə yazıbdı.
belə uşaq kimi belə çox qəribə qəşəngi var da. Sonra saç spreyi. Belədir. Saçımda baxıram, bəyək vurmuşam düzdür, amma yenə də elə spreylər var ki, iyi gedir. Amma bilmirəm ha gün boyu qalar qalmaz. Sadəcə mən bəyək vurdum, yəni hələ də iyi qalıbdı. Gün boyu sonrakı günlərdə, sonrakı vloqlarımda izləyərək baxarıq. Sonra belə Divajın lip glossudur. Yapışqan idi biraz. O qədər də sevmədim, amma rəngi çox qəşəngdir. Belə bu pəmbə mənəm də. Bu pəmbə bərabərdir Nəzrin. Sonra nə var idi? Ay da, bu daraq. Dəhşət. Belə bir dənə şirin daraq. Bu darağın şirinliyə baxın. Nurgilə verərəm yəqin ki. Lap özüm də istifadə edə bilərəm. Evdə ancaq qardaşımla, atamla dalaşırıq ki, Nəzrin, sənin saçın uzundur, bizim darağımın üstündə sənin tüklərin qalır. Abla, nə olacaq ki? Əlinizlə biri götürsəz nə olar ki? Öz daraqlarını saçlarını darayandan sonra atdılar mənə şifanerimə. O da qalır orada. Mən əlimə hansı rahat gəlsə gedib onu götürürəm də. Nə var ya orada? İstəmirsiniz öz şifanerinizə qoyun. Mənim şifanerimə tullamayın o daraqları. Ondan sonra nə var idi? Hə, bu tintli Divajın çox qəşəngdir. Rənginə baxın bunun. Rəngi. Yanağıma da bayaq biraz sürtdüm. Baxın görürsüz biraz pəmbələşib. Hətta az sürtdüm. Əlimdə belə əsas rəngini görə bilərsiniz. Pigmentasiyası da yaxşıdır. Əladır hətta deyərdim. Çox qəşəngdir. Bəs bilmirəm bu yanaq üçündür yoxsa dodaq üçündür. Amma hamısı yazıb Check Lip Eye. Matte tint. Divajdan belə bir concealer qurtarmışdı. Sağ olsunlar. İstəyirdim almaq. Prosto dedim ki, pulumu boş-boş şeylərə xərcləməyim da. Boş-boş dedim, makyaj boş deyil əslində. Sadəcə ondan başqa şeylərdə xərcləyə bilərəm da. Pulumu israf eləmək istəmirəm. Çünki tonalnim var. Tonalnim ilə yaxıram da belə. Həm də göz altında o qədər çox problem yoxdur, qaralıq yoxdur deyə istifadə eləmirdim, amma almaq istəyirdim, yalan deməyəcəm. Manifest etdim ki, nə olar? Yox, bunu göstərmədim sizə. Saç bugudisi. Bundan da almaq istəyirdim. Həmişə deyirdim ki, əşi vuraram Temudan zaten. Sonra gördüm, göndərmişlər. Şapşiklər sağ olsunlar. Bundan da istifadə eləyərik, videosunu çəkərik. Instagram dedim ki, sizə video çəkəcəm inşallah. Video çəkərik, eləyərik, baxarıq görə effekti necədir. Əslində çox adam bundan eləyir, qəşəng olur. Görün mən eləyə biləcəm. Başının ortasından belə qoyursan, sonra belə vurursan, belə axşam onu yatırsan. Sınayarıq. Belə, ay Allah, bəyaqlarımda mənə şey yazdı, Koreyalı. Hər hansı bir mövzu seçirik. Azərbaycanda necədir, Koreyada necədir? PPT hazırlayırıq, təqdim edirik bir-birimizə ki, məsələn, falan şey belə. Məsələn, keçən səfər elədiyimiz uşaq vaxtı oynadığımız oyunlar haqqında idi. Ondan əvvəl Azərbaycan yeməkləri, Koreya yeməkləri, fərqləri falan. İndiki hazırki mövzumuz da ki, məsələn, o yazacaq ki, Azərbaycana səyahət eləsəydi, ilk öncə nə etmək istəyərdi, haralara baş çəkmək istəyərdi və s. Mən yazacağam ki, mən Koreyaya səyahət etsəm, haraları gəzmək istəyirəm, ilk edəcəyim şey nə olar? Unutmamışam, yəni bu gün yadımda idi. Sadəcə zarekkam söndü, həm də videonu çəkib qurtarmamışam. Qıza dedim ki, nə olar, məni bağışla, məni bağışla, sevirəm, deyə bilmirəm. O mahnı nətər idi? Şövkət Ələkbərovan. Nəysə, nətər idi o? Qayıda bilsən. Bir dənə də belə krem var idi. İndi gördüm. Tatlı, şirindir. Aloe vera. Bu kadar canlarım benim. Neyəcəm indi? Hələ Kore dilindən dərs keçməliyim. Bugün 2 dənə tələbəmin günüdür. Onlar keçmə. Hələ bir dənə də video editləməliyəm. Muzeyin videosu neçə vaxtı qalıblarsa, keçən ildən qalıbdı. Düz 2 ildir mən video editəm. Kore dilində olacaq Kore dilində olacaq həmin video. Nəsə, belə. Nə çox danışdım mən, vırt dayanmıram mən. Nə olub Nəzrin? Səsim belə nətərdir, zarekkam qutardı. Amma sən indi belə mikrofonsuzdur. Amma mikrofonla danışmağı çox sevdim. İndi bax gəlir mənim əqrəbim. Aytat. Qapını aç gəl. Harda qaldı? Deyir, gəlir mən əqrəbim düşürdü. Deyir, mən sənə o vaxtı pul vermişdim. 5 man, 10 qatı qazanmış. Bax, o zaman oyda, DVD, aha. Ucuna vursan yoxsa? Ümumi belə, havadan vursan. İyilə gör. Keçir, nəsə belə çox... Ay... Qəşəkdir, amma fərqlidir, eynən. İndi mən evə gedirəm, işte axşamdır, saat neçədir, 10 olar da belə. Evet, sağ olsun, bacım məni doyurdu, yedirdi. Hədi sən də çəkim. Xəcə də dərs oxuyur, uşağın başını xarab eləmiş ya, haqqı. Həsə mən gedim, onlar dərsdən hazırlaşsınlar. Günlük vlogum bu qədər idi, sağ olun, gələn günlərdə görüşürük. Hələ də abunə deyilsə kanalıma abunə olmağı və videomu bəyənməyi unutmayın. Bay bay. Arkadaşlar, çıxdım Ayfəzgildən.
Qaçım görüm avtobusa yetişə bilirəmmi? Ordadır inşallah ki çıxmaz çünki saat 00:00-dadır ya 30-da ya 20-də belə tamam olan saatlarda çıxır. Gedirəm belə. Hava qəşəngdir, yağışlıdır. Bilirsiniz ki, yağışlı havaları severiz. Gedim evə çatım inşallah sağ-salamat. Danışırız. Donuram. Çox soyuqdur.